19. fəsil. O vaxt Pilat İsa'nı qamçılatdı. Əskərlər də tikanlardan bir taç hörüb onun başına qoydular və ona mor xələt geydirdilər. Onun yanına gəlib deyirdilər: Salam, ey Yahudilərin hökmdarı. Və onun üzünə şillə vururdular. Pilat yenə eşiyə çıxıb Yahudilərə dedi: Odur, onu sizin yanınıza gətirirəm ki, onda heç bir günah tapmadığımı biləsiz. O zaman İsa başında tikandan taç, vəynində mor xələt eşiyə çıxdı. Pilat onlara dedi: Odur o adam. Baş kahinlər və mühafizlər onu gördükdə bağırıb: Çarmıxa çək! Çarmıxa çək! Dedilər. Pilat onlara dedi: Onu siz götürüb çarmıxa çəkin. Çünki mən onda bir günah tapmıram. Yahudi idarəçilər ona cavab verdilər: Bizim bir qanunumuz var. Bu qanuna görə o ölməlidir. Çünki özünü Allahın oğlu olduğunu iddia edir. Pilat bu sözü eşitdiyi zaman daha çox qorxdu. Yenə pretoriuma girib İsa'ya dedi: Sən hardansan? İsa isə ona cavab vermədi. Pilat ona dedi: Mənə bir şey demirsənmi? Bilmirsən ki, səni buraxmağa da, çarmıxa çəkməyə də səlahiyyətim vardır? İsa ona cavab verdi: Əgər sənə yuxarıdan verilməsəydi, mənim üzərimdə sənin heç bir səlahiyyətin olmazdı. Bunun üçün məni sənin əlinə verənin günahı daha böyükdür. Bundan sonra Pilat onu buraxmağa çalışırdı. Lakin Yahudilər bağırıb deyirdilər: Əgər bunu buraxsan, Qeysərin dostu deyilsən. Kim özünün hökmdar olduğunu iddia edirsə, Qeysərə qarşı çıxmış olur. Pilat bu sözləri eşitdikdə İsanı eşiyə gətirdi və daş döşəmə, İbranicə qabata deyilən yerdə hökm kürsüsünə oturdu. Pasxanın hazırlıq günü idi. 6-cı saata yaxın idi. Və Pilat Yahudilərə: Budur hökmdarınız, dedi. Amma onlar: Götür! Onu çarmıxa çək! Deyə bağırdılar. Pilat onlara dedi: Hökmdarınızı çarmıxa çəkim? Baş kahinlər cavab verdilər: Qeysərdən başqa hökmdarımız yoxdur. O zaman Pilat İsanı çarmıxa çəkmək üçün onlara təslim etdi. Əskərlər də onu götürüb apardılar. O vaxt İsa öz çarmıxını daşıyaraq çölə çıxıb İbranicə Qolqot adlanan kəllə yeri deyilən yerə çatdı. Onu və onunla bərabər iki nəfəri orada çarmıxa çəkdilər. Onlardan biri İsa'nın bir tərəfində, digəri isə o biri tərəfində idi. İsa isə ortada. Pilat bir taxta lövhə yazdırıb onu çarmıx üzərinə astırdı. Orada belə yazılmışdı: Nazaretli İsa, Yahudilərin hökmdarı. Yahudilərdən bir çoxu bu lövhəni oxudu, çünki İsa'nın çarmıxa çəkildiyi yer şəhərə yaxın idi. O lövhə İbranicə, Yunanca və Latınca yazılmışdı. Buna görə Yahudi baş kahinləri Pilata dedilər: Yahudilərin hökmdarı yox, yaz ki, bu adam Yahudilərin hökmdarıyam, dedi. Pilat cavab verdi: Nə yazdımsa, yazdım. Əskərlər İsa'nı çarmıxa çəkdikləri vaxt onun paltarlarını götürüb hər əskər üçün bir pay olaraq dörd yerə böldülər. Köynəyini də götürdülər. Köynək tikişsiz, başdan başa toxunma idi. Onlar da bir-birlərinə dedilər: Bunu cırmayaq, kimin olsun deyə püşk ataq. Müqəddəs yazıdakı: Paltarlarımı aralarında payladılar, geyimim üçün püşk attılar. Sözü yerinə yetsin deyə əskərlər bunları etdilər. İsa'nın çarmıxı yanında anası və anasının bacısı Klopanın arvadı Məryəm və Məcdəlli Məryəm durmuşdular. İsa anasını və onun yanında sevdiyi şagirdin durduğunu gördükdə anasına dedi: Qadın, budur oğlun. Ondan sonra şagirdə dedi: Budur anan. O saatdan sonra şagird
onu öz evine apardı. Bundan sonra İsa artık her şeyin indi tamam olduğunu bilerek müqəddəs yazının yerini yetməsi üçün "Susadım," dedi. Orada tur şarab dolu bir qab qoyulmuşdu. Tur şarab ilə bir süngər doldurub onu bir zufa budağına taxıb onun dodaqlarına yaxınlaşdırdılar. İsa şarabı datdıqda "Tamam oldu," dedi və başını əyib canını tapşırdı. İndi hazırlıq günü olduğundan cəsədlər şənbə günü çarmıqda qalmasın deyə, çünki o şənbə günü böyük bayram idi. Yahudi idarəçilər çarmıxa çəkilənlərin baldırlarının qırılmasını və cəsədlərinin qaldırılmasını Pilatdan xahiş etdilər. O vaxt əskərlər gəlib birincinin və onunla bərabər çarmıxa çəkilmiş olan o birisinin baldırlarını qırdılar. İsa'ya çatdıqda isə onun artıq ölmüş olduğunu görüb baldırlarını qırmadılar. Lakin əskərlərdən biri onun böyrünü nizə ilə deşdi və o anda oradan qan və su axdı. Bunu görən şəhadət etdi. Onun şəhadəti doğrudur. İman edəsiniz deyə özü həqiqəti söylədiyini bilir. Çünki bu hadisələr onun heç bir sümüyü sınmayacaq deyən müqəddəs yazı yerinə yetsin deyə baş verdi. Və yenə başqa bir yerdə yazı "Bədənini deşdikləri adama baxacaqlar," deyir. Bu hadisələrdən sonra İsa'nın şagirdi olub Yahudi idarəçilərin qorxusundan özünü gizlədən Arimateyalı Yusif İsa'nın cəsədini çıxarmaq üçün Pilatdan xahiş etdi və Pilat izin verdi. O da gəlib İsa'nın cəsədini çıxartdı. Vaxtı ilə İsa'nın yanına gecə ikən gələn Naktimondi gəlib 30 litrə qədər qarışıq mirra və əzvay gətirdi. O vaxt İsa'nın cəsədini götürüb Yahudilərin dəfn adəti üzrə ətirlərlə bərabər kətan parçalara sarıdılar. Çarmıxa çəkildiyi yerdə bir bağ və bağda hələ içinə heç kimsə qoyulmamış təzə bir qəbir var idi. Yahudilərin hazırlı günü olduğundan İsa'nı oraya qoydular. Çünki qəbir yaxında idi.